Salam dəyərli virtual oxucularımız. Bugün Azərbaycanın milli qəhrəmanı Məmmədov Əli Hüseynoğlunun anadan olmasının 65 illiyidir. Əli Məmmədov 11 avqust 1955-ci ildə Naxçıvan şəhərində dünyaya göz açmışdır. Orta təhsilini Bakı şəhərindəki 255 saylı məktəbdə almışdır. 1975-ci ildə ordu sıralarına çağırılır. Əli Macaristanda xidmətini başa vurur. 1982-ci ildə Polis Akademiyasına daxil olur. Əli Məmmədov 1992-ci ildə cəbhəyə getməyə başlayır. O, 1992-ci il 24 sentyabr Laçın cəbhəsində vuruşmağa başlayır. Qızartı yüksəkliyinə ələ keçirən döyükçülərimiz 1 oktyabr 1992-ci il tarixində səhər tezdən güclü hücuma məruz qalırlar. Yaralılara təhlükəsiz yerə çıxaran və döyüşün qaynar nöqtəsində vuruşan Əli başından ağır yaralanır. Mərd və cəsur döyüşçü bu yaradan da əbədiyyətə qovuşur. Ailəli idi, iki övladı yadigar qalır. Azərbaycan Respublikası Prezidentinin 19 oktyabr 1992-ci il tarixli 273 saylı fərmanı ilə polis kapitanı Məmmədov Əli Hüseynoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Bakı şəhərinin Şəhidlər xiyabanında dəfn edilmişdir. Bakı küçələrindən biri Əli Məmmədovun adını daşıyır. Allah milli qəhrəmanımıza rəhmət etsin.